Ama o atalığı size gösterir bacılara. Yani atalığı bize göstermese de atasızlığı da göstermeyip. Yani insanlar var ki atasızlığı uşaqlara göstərirlər. Ola ola uşaqlara deyirlər anam pisdi, anavın başı çatmır, nənəm pisdi, babam pisdi, dayım pisdi, bibim pisdi. Evdə qanqaraçılıq salırlar, özləri bir şey deyirlər, həyat yoldaşlarında da imkan vermirlər ki, mənim atam heç vaxt deməyib ki, anavız pisdi. Yəni atam gördü ki, bizə mane olur, götürdü pencəyini getdi. Onun öz aləmi var idi, artıq yeyib içən insan idi. Eyza Seyidcanın atasıdır da yani. Onun da öz aləmi var. Yani Eyza xanım əslində uşaqlıqdan qeyri-adi bir insan olur. Görsən saçlarım qısadır. Saçlarım da kəsə-kəsə bütün o minerallar, bütün zülallar, bütün vitaminlər hamısı birbaşa ağla işləyib. Bəli, ağla. Sonra mənim saçlarım, mən konservatoriyada oxuyurdum, iki uşağım var idi, mənim saçlarım buradan buruq-buruq. Düzdür, mənim saçlarım indi də buruqdur. Mən sizi elə tanımışam.